Tədbir iştirakçıları əvvəlcə Qubadlı rayon icra hakimiyyətinin inzibati binasında Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri düzərək ümumilli liderə ehtiramlarını ifadə ediblər. Sonra tədbir müşavirə zalında davam etdirilib. Çıxış edən Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsakov 2 iyul Azərbaycan polisi günü münasibətilə bütün polislərin peşə bayramını təbrik edib. Müstəqil dövlətçiliyimizin qorunmasında, ölkəmizdə sabitliyin təmin edilməsində Azərbaycan polisinin müstəsna xidmətləri olduğunu bildirib. Rayon icra hakimiyyəti başçısı Malik İsakov qeyd edib ki, müstəqil dövlətimizin ən mühüm atributlarından, əsas sütunlarından olan Azərbaycan polisinin 105 yaşı tamam olur. Azərbaycan polisi 1-ci Qarabağ müharibəsi zamanı ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Qubadlı rayon polisləri də torpaqlarımızın müdafiəsi uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla vuruşub. İkinci Qarabağ müharibəsində də polis əməkdaşları böyük şücaət göstəriblər. Qubadlı rayon polis şöbəsi rəisinin şəxsi heyətlə iş üzrə köməkçisi Cavid Paşazadə məruzəsində bildirib ki, Azərbaycan polisi güclü maddi texniki bazası, ictimai asayişin, qanunçuluğun və hüquq qaydasının qorunması üzrə dəqiq təşkil edilmiş sistemi və peşəkar kadr korpusu olan vahid mərkəzləşdirilmiş hüquq mühafizə orqanıdır. Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində davam edən bu inkişaf və modernləşmə vətəndaşlarımızın qanunla qorunan hüquq və mənafelərini etibarlı müdafiə etməyə, cinayətkarlığa, onun transmilli mütəşəkkil növlərinə qarşı mübarizədə adekvat cavab tədbirləri görməyə tam imkan verir. Tədbirdə çıxış edən Qubadlı rayon prokuroru Ceyhun Qurbanov polis əməkdaşlarını peşə bayramları münasibəti ilə təbrik edib. Çıxış edənlər Prezident İlham Əliyevə polislərə göstərdiyi diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Sonda rayon icra hakimiyyəti başçısı fəal polis nəfərlərinə rayon icra hakimiyyəti başçısının fəxri fərmanlarını, keçmiş polis işçilərinə isə qiymətli hədiyyələr təqdim edib. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.